bax bura yığılışmamızın səbəbi odur ki, bizdən 3 nəfər nümayəndəmizi, ağsaqqalımızı, baş bilənimizi götürüb aparıb salırlar içəri. Biri veterandır, ikisi də ki, ali savadlı adamdır. Biz burada çevriliş etmirik, biz burada şikayət etmirik, biz sadəcə olaraq haqqımızı tələb edirik. Cənab prezidentimizə xahiş edirik, Azərbaycanın missiya prezidenti, hörmətli Mehriban xanıma xahiş edirik ki, bizim bu mal örüşümüzü xahiş yolundan qaytarsınlar, versinlər cəmatın özünə. Bir belə cəmatı əziyyətə salırlar. 104 hektar sahə olub 64 hektar. Niyə? Nə səbəbə? Ay cəmat, yalandır. Bax, özüm də xəstə adamam. Bu cürə vəziyyətdə nə pensiya alıram, nə maaş alıram, nə maldarığa yazıldım deyər, düşmür, müraciət elədim. Ondan sonra pensiyaya gedirəm deyər, olmaz. Sosial ünvan yardıma getdim deyər, olmaz. Qardaş, bax, bax, çək, gözüm belə, əlim belə, xahiş edirəm. Mən kimisində yanıyırlar ki, get, çıxış eləyirsən, sən belə olasan, sən elə... Bax, bu nə gündür, nə vəziyyətdir, cəmata niyə bu sintran edirlər? Biz nə istəyirik, biz çevriliş eləmirik, biz milləti ayağa qaldırıb hüsyana qalmırıq, sadəcə olaraq torpağımızı istəyirik. Bizim neçə ildir ki, torpaqlarımızdan istifadə edirlər. Bugünkü günündə bizim güvəndiyimiz, bizim aqsaqqalımız çəkib bizi bəzi yerlərə məlumat verir ki, gəlirlər, çıxın qabaqlarına, döyün, tutun, salınca, hər olmayacaq cəmata. Bu, danışmaq nə yaşda, orta yaşa baxır, nə? Aqsaqqalığa baxır, kimin qəbiliyyəti var sözünü deyəsən, xahiş edirəm. Heç kim, heç kimə qarşı müdaxilə etməsin. Mən də bu cəmatdan biliyəm. Qarabağ işçilərsiniz, bir də Qarabağ işçilərsiniz, o bizi şəhid ailəsidir. Qarabağ işçilərsiniz, bir də buradadır, torpaq istəyirik vermirlər, yardım istəyirik vermirlər, yardım paylanıb öz qonma qələbələrinə buyurur. Öz yerində bələdiyyənin mən şəxsən 3 ay diyadır, yapa bilmirəm ki, müraciət edin, bana da 50 sor. Bir hektar yer bir, 5 baş alayım, dolanım, o da yoxdur. Dinanda deyirik, Hüseyin'e bana müraciət elə, Hüseyin olacaq öz işində məşğul edin. 560 hektar, Allah sağlığın qısmını, əkib, becərib, gün də versin cəmatı. Xahiş edin, ay prezident, cəmata bax, yazığın yaz. Muharibə olanda, güllə qabanda bir sözü var. Ay, bələdiyə yerdir, 25 ildir bu bələdiyə 500 hektar yeri götürüblər. Bu bələdiyə kəndin bir yoluna yarı yer, bir transformatora yarı yer, bir yetimə yetirə bir əl tutub. 25 ildir bunlar, 500 hektar yeri, 1 hektar yeri, bələdiyə yerdirlər, bələdiyə yerini eləyiblər. Hara xaççı var, hara nə elbə, bütçəklər var, bəndən dövlətin buna qədər pul getirirlər. Dövlətin pulunu da yeyirlər. Çamasını versin. Verməklər hani, bir yol çəkdirlər, birini qırlar, bir çarmanı düzəldir, nə iş görürlər, heç bir iş görmürlər. Ancaq 3-4 nəfər adamdır, bas sürücü yeyirlər. Adı odur ki, bu bələdiyə yerdir, toxunmaq olmaz, qosmot yerdir, biz bunu dokumentdən götürmüşük. Hansı dokumentdən götürmüşsən? Özün yazıb, özünün peçatını vurmuşsan. Orada kimin əl var, kimin imzası var, kimin hansı kətinin vaxtında vəziyyət gərgin idi. Çox əhali üst tutdu xarici devlətə, sabahlarımız yoxa çıxdı, indi gəlib yoxacaq. İstifadə edənsin bu arvası, oğlu şəhid olub. Şəhid olub, qardaş, deyə çəkin, şəhid anasıdır, veteran anasıdır, çək. Qoca da mən şəhid olub. Əvhan olub. Ay şükür əxalan. Hamı çıxardın telefonu çəkdi. Bax, uşaqlar, bax, bax, bax. Mal hələnki qolu yerimizdədir. Otluyur, amma bax, bu da bizim camahatımız. Bir bax, deyilə, arvat, dikişli, oğlu, düzdür, bax, bax, hamısını Allah canisar eləsin. Yəni, hamı daxınaşıb gəlir. Allah hamısının köməyində dursun, polislər dursun, amma nələr, uşaqları ancaq hələ buraxın. İnşallah getdilər, əhsəqqallar da yüz buraxdıracaqlar. Hamı da gəlir. Bu da bizim öz torpaqlarımız ki, hansı ki, belə baba, görüşürəyiz. Bax, malımız orada otluyur. İndi deyilər ki, 15 hektar bizə, 15 hektar satara. Sonra var, cəmatına qaytarsın, 30 hektar. O da heç kim razı deyil, deyil, nə qədərdir. Hamısı qaçsın, inşallah qaydar. Allahın köməkliyi ilə. Uşaqlar şəhətlənməsin. Aşağı. Gelin.
Buyurun bakın mallara bak. Başına binip kaçır. O Sovet Sədri qaçırdı, onun neyi nədir? Sovet Sədri qaçırdı, onun neyi nədir? Şütdün maşınla. Çəkin yolluyor. Çəkin yolluyor. Ha, nə dedin ki? Şütdüm dedim, yarım sana gelmesin, sen tırpılasın. Sen gelesin, gelsin. Apadocu gelsin. Apadocu gelsin. Bilmem zaten ne yapar, hiç anlar. Vay Allah ki onu bilene bitmedi. Hayır, elinden gel. Ne yapalım? Yok, yok, yok. Bırakmayın, tamam.